Natik Cəfərlinin yerlə sürülü bir toplumda. <laughs> Baxın, söhbət burada indi Sənəd Orusu yazır ki, Natik Cəfərlid hakimiyyətin dizinin üstündə oturub. Baxın. Əvvəla Natik bə müxalifət partiyasının nə lideri deyil, nə də radikal müxalifətdə deyil. Loyal bir müxalifətdədir. Bir iqtisadçıdır. Ağar, hökumətin bucu yalanlarını açıb üzə çıxardırsa, onları ifşa eləyirsə, heç olmasa varı Hökumətin dizinin üstündə oturub, hökumətin qulağının dibində oturub. Nə bilim, hökuməti əlin əli hökumətin cibindədir, deməyək, qardaş. Gücüb bu adamı buna çatır da. He? Hə? Hökumətə yaltaqlanmır ki. Korrupsiya eləmişsin atiq Cəfərlidir. Yox. Yaltaq deyilmir? Yox. Şərəfsiz adam deyil? Yox. Rüşvət alırmı? Yox. Bunu nəyi yığıb sürəcəyiz biz? Niyə yığıb sürməliyik? Natiq Cəfərlidir, bir iqtisadçıdır. Siyasi partiya sədrinin müavinidir. Xifaya qədər savada maliç olan adamdır. Bu Rembrandt deyir ki, gecəsini hökumətlə tursun təpətəyə vuruşsun. Nə ilə maldır? Həm özünü qorumalıdır, həm də sözünü deməlidir. Bəzən görsən yazılanlardan mən e, həqiqətən də belə acıqlanıram. Belə olmaz. Rəsmi statistika deyir ki, 2023-cü ilin nəticələrinə görə dövlət və next sektorunda özəl sektora nisbətən 56400 nəfər işçi çalışır. İndi bunu necə başa düşəcək? Bunu nazir düz deyir, yoxsa statistika komitəsi düz deyir? Sual edir ekspert. Ölkənin fəcizavi iqtisadi mənzərəsi haqqında daha bir detal. Bunu da deyim ki, Mikhail müəllim fikir versin. Sektorlar üzə çalışanların sayı nisbəti ciddi əhəmiyyət kəsb etmir. Təsəvvür edin ki, ölkədə neft qaz sektorunda cəmi 31400 adam çalışır. Fikir verin də dostlar, bu ən incə məqam, bayaq deyirdim ha, ən incə məqam budur. Ölkənin neft qaz sektorunda cəmi 31400 nəfər adam çalışır. Amma 2022-ci ilin göstəricilərinə görə Ölkədə ümumdaxil məhsulun 47.8%-i neft-qaz sektorunda yaranıb. Büdcə gəlirlərinin isə 52.7%-i neft gəlirlərinin hesabına gəlib və nəhayət ixracın 92.5%-i neft-qaz neft, -neft məhsullarının hesabınadır. Yəni bu əsas gəlir o məqamın üzərinə, yəni məmləkətdə 31.400 nəfər ölkə büdcəsinin yarısından çoxunu ixracatın isə 98.5%-ni təmin edir. Baxın, gör nəyi vurğulayıra burada. İxracın 98 ölkədən nə qədər ixrac edirik? Bunun 92.5%-i neft qaz məhsuludur. Bu 1 büdcə gəlirlərinin demək olar ki 53%-ə yaxın, yaxını neft qaz sektorundandır. Eləcə də ümumdaxili məhsulun 47 faizi neft qazın payına düşür. Məntiqnə? Fikirin ha? Məntiqnə? Bu ölkəni saxlayır cəmi cümlətəni 31400 adam. Burada söhbət bir neçə milyon işçidən gedir ha. İqtisadı bu sualı verir. Ölkənin deyir iqtisadi modeli o qədər qeyri-effektivdir ki, məmləkəti cəmi 31.4 min nəfər dolandırır. Cənəf nazir, bu məsələyə, məsələyə münasibətiniz necədir? Açıklamanız olacaq mı? Bir izah verə biləcəksinizmi? Doğrudan da. Məsələ o qədər ciddi bir məsələdir ki, dövlət büdcəsinin 50%-dən yuxarısını təşkil edir neft qaz sektorunda çalışanların gətirdiyi gəlir Eləcə də ixracatın 92%-ni təşkil edir Neftqo. Neftqo sahəsində də cəmi 31 min adam işləyir. Deməli belə çıxır ki, bu ölkəni cəmi 31400 adam saxlayır. Cəmi 431400 adam. Və yerdə qalan bu bir neçə milyon işçi ki, verirsiz ha rəqəm. Bura nə ilə məşğuldular? Ha nə var? 1 milyon 700 min oradan deyirsən, yazırsan ki 1 milyon 741 min işçi var, 899 min işçi var, 842 min işçi var, qardaş. Hardasa gəlir 4 milyondan çatır. 4 milyon adamın dövlət büdcəsinə verdiyi 48%dir. 31 adamın 31.400 adamı verdiyi isə 52%. Faiz. 4 milyon adamın İxracatdakı payı, dövlətin ixracatındakı payı cəmi 7%-dir. 31.400 adamın payı isə 92.5%-dir. <laughs> 96%. Və bundan gedir söhbət. Onda bazardan xog neçdir, qardaş? Nə üçün işdir? Və bu saxta iş yerləri, yalançıq rəqəmlər bu gün baxıram Veriblər ki, orta aylık əmək haqqı Bakıda artıq 1200 manatı keçib. Bəs bu pulu kim alır? harda alır? Necə alır, kardeş? Ha, bu pulu kimler alır, dostlar? Bu pulu alır rabitələr. Rabitədə nazirlikləri işleyenler. Komitelerde, sədirlərdə, sədirlər, sədirlər muavinlər, nəvəli şöbə rəisli işleyenler. Azarsunun rəhbərliyi. Azar Enerjinin rehberliği. Azar ışığın rəhbərliyi. Metronun rəhbərliyi. Sökovanın rəhbərliyi, neft şirkətinin rəhbərliyi, qardaş, bütün bu rəhbərçi vəzifələrdə işləyənlər var. Buların əmək haqqları 10.000, 20.000, 30.000 əmək haqqları var. Parlament 8.8500 <coughs> yerdə qalan bu bədbəxt millətin isə əməkçi 345 manat. Və bununla nəyin ümumi bölürlər? O 30.000 alanla 300 manatın qoflu ilə bölürlər, ortaya bir rəqəm çıxardılar ki, 1200 manat. Sən demə, orta aylıq ameyaq Azərbaycanda 1200 manatdır. Amma vermirlər ki, əhalinin hansı hissəsi, neçə faizi bu 1200 manata düşür. Say versələr bilinəcəkdi. İşləyənlərin sayı 4 milyondursa, 4 milyon işçinin cəmi dolanışını 31 min adam təşkil edirsə, eləcə də həmin 1200 manatın Bürsəsinin 1200 manat olmasını təşkil edən az bir hissə var. Yəni üstüstə götürəndə 4 milyon işçinin cəmi məşəl 30 min, 40 min, 50 min adamının maaşı ümumilikdə 3 milyon 950 minin maaşınla qatılır və təsavil edən ki, bu 30-40 min adamın əmək haqqı 3 milyon 950 min əmək haqqından daha çox olduğuna görə birləşdirilib, ortayda bir dənə nəticə çıxardılar ki, 1200 manat orta aylıq Amma məqor ölçüdə. Bu pulu bizim evimizi yıxan bizim bəlamız budur. Çünki niyə rəqəmlərin üstündə oynayırıq, manipulyasiya eləyirik, artistlik eləyirik. Və suut eləməyə çalışırıq ki, qardaş, bu millət ələ dolanır, süper dolanır, yağmal içində üzür. Amma statistika komitəsinin digər bir məlumatına görə 2023-cü ildə demalı 15 minlərdən yuxarı Demə adam iqtisara düşüb. Bu həm qərinəf şey sektorunda, həm də neft sektorunda iqtisara düşənlərlə, işdən çıxarılanlarla bağlı olan şirkətlərin çöldə qalmış əməkdaşlarının sayı isə 15000-dən yuxarıdır. İndi bu rəqamı hordan alırlar? Necə artırırlar ki, iş yerlərini saat günü-gündən artır? Bunu bir dənə Allah bilir, bir də bizim bu məmmətlərin özü. Neyse dostlar. Yo 1200 manat koyun ya kardeş. Ümumi rəqəmi birləşdirirlər. Mesela ümumi maaşı birləşdirirlər. Onu bölürlər ilə. Nə bilir orada orta aylıq əmək haqqını çıxardılar ki burada 1200 manat oldu. Amma elə mesela 10 nəfər, 100 nəfər idi Bunun 10 nəfəri alır 10000 manat. 90 nəfəri alır 350 manat. Bu 10 minlərlə 90-ı birləşdirirlər, sonra bölürlər ümumin arasında eləyirlər 1200 manat. Bunlarla da qoturdu getdi. Olur əla. Nur aləmdir. Və bütün dünya statistik rəqəmi bu cür təqdim edir ki, ölkədə sürətlə inkişaf gedir. Artıq orta aylıq əmək haqqı 700 oldu, sonra 800 oldu, 900 sonra oldu 1000, artıq indi 1200 manatı yetirir ta. Partladırıq da yandı, ölkə olaraq partladırıq. Bizdən yoxdur. Təbliğə yazdı ki, hələ acından ölürük. Ay günün yarım saatı fonla şey fonoqramasına 5-10 minlik pul veririk. Gör indi acından ölməcək nə eləyər? Düz qardaş, düz. Mənim bir yaxını var idi. Söhbət eləyirdi bir dəfə. Və münasibətimiz var da, yoldaşlığımız var. Dedi ki, "Mənim bir qohumum var, mənə zəng eladı." Dedi ki, "Cürdusanla." Dedi ki, "Qardaş, o Nuriddinəm, nədir? Nurisuriddin nə səbəblə bir adam var?" oxuya. Bunu mənim toyuma gətirə bilərsən? Deyə ondan da mənim tanışlığım vardı. Gedim ki, "A bibo, sən nə edirsən onu, qardaş? Sən nə və lazımdır? Bahalı adamdır özü o." Dedi ki, "Vallah uşaq diliyib ki mənə Nuri Suri oxumaldı mənim toyumda." Məndə deyir ondan danışmışam. Nuri mənə deyir 15 min. Deyə götürdüm Nuri ilə danışdım. Bunu satdım 13 minə. Mən biləndə 13 minədirsə 2000 min satdım uşağa. Nuri gəldi onun toyunda fanaqıraman oxudu. Qoydu kasetin oxudu çıtdı qoydu 7 13000 manat aldı yalla Mənim də ro bir oğlum hələ də kredit ödüyür